Salam dəyərli izləyicilər. Videonu bəyəni, kanala abunə olun ki, videodan daha çox insan məlumatlansın. Öncədən təşəkkürlər. Ölkəmizin adını dəyişib Şimali Azərbaycan etməliyik. Bu günlərdə Azərbaycan prezidenti İranın Azərbaycana qarşı düşmənçilik siyasətini pislədi. Bundan sonra İranın Azərbaycandakı səfəri prezidentin dəmir yumruğunu İranın bayrağı üzərinə qoyub paylaşdı. Bunu Milli Məclisin bu gün keçirilən iclasında deputat Qüdrət Həsənquliyev deyib. O vurğulayıb ki, Azərbaycan da dövlət quruculuğu istiqamətində atlan addımlar zəruridir ki, biz yeni konstitusiya qəbul edək. Burada ilk atacağımız addım Azərbaycanın adını dəyişdirmək olmalıdır. Ölkəmizin adı Şimali Azərbaycan olmalıdır. Necə ki, bölünmüş digər xalqların adında şimali və cənubi ifadəsi var. Düşünürəm ki, bu həm də cənubi azərbaycanlılar üçün stimul olar. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.